Sponsor Baku City Hospital. Qadınlar arasında ən çox rast gəlinən onkoloji xəstəliklərdən biri süt vəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital'ın mamografiya şöbəsinin sponsorluğu ilə can sağlığı verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə Televiziyasının birgə layihəsi olan can sağlığı verilişi efirdədir. Bugün biz şəkər xəstəliyi haqqında söhbət aparacağıq. Qonağımız Baku City Hospital'ın həkimi endokrinoloq Lalə Alcandır. Hoş gəlibsiz, doktor. Hoş gördük. Kimlər risk qrupuna daxildir? Yəni, kimləri şəkər xəstəliyi gözləyir? Birinci yaş kateqoriyasına görə bölək. Bir, əgər uşaqlıqdan başlayaq. Bir uşaq doğulub, anadan doğulanda 4 kilodan çox doğulubsa, bu potensial diabet xəstəsidir. Gələcəkdə bunun diabet olma ehtimalı var. İkincisi, o uşaq ki, hansı ki, elə bir ailədə böyüyür ki, həmin ailədə metabolik sindrom var. Anada, atada, nənədə, babada, kimdəsə tip 2 diabet var və onlar artıq çəkilidirlər. Bax, bunlar, bu uşaqlardan başlayırıq. Tip 2 diabetin potensial xəstələridir. Oturaq həyat tərzi keçirdən insanlar, karbohidratdan, yəni çörək, şirniyyat, un məmulatları, ümumiyyətlə bu karbohidratdan geniş istifadə edən, qida rasionunda geniş istifadə edən insanlar, tez-tez yiyən insanlar, əsasən yeməyini günün ikinci yarısında yiyən insanlar, belə deyək də, aldığı enerjini sərf etməyən və bunun səbəbində də artıq çəkiyə sahib olan insanlar potensial diabet xəstələridirlər. Bəs genetik faktorun nə qədər rolu var? Belə deyək ki, ailə hekayəsində əgər ümumiyyətlə şəkər xəstəsi yoxdursa bir adamda, o da şəkər xəstəsi ola bilərmi gələcəkdə? Tip 2 diabet, protokol deyir ki, Amerika protokolu deyir ki, tip 2 diabet genetik keçən bir xəstəlikdir. Amma tip 1 diabet təbii ki, genetik keçmir. Bəzən ailə öyküsü dediyimiz bir şey, o kimlərdə rast gəlinir? Uşaq gəlir 5 yaşında diabet, deyirsiniz ailəsində heç kəsdə yoxdur. O tip 1 diabetdir. Tip 1 diabetin genetika ilə heç bir əlaqəsi yoxdur. Amma tip 2 diabet 70 ilə 95% hallarda genetika ilə əlaqəlidir, həyat tərzi ilə əlaqəlidir. Yəni genetika ilə necə əlaqəlidir? Bir ailə düşünün, o ailədə hamı xəmir xörəklərini sevir. O xəmir xörəklərini karbohidrata çox sevdiyi üçün və bir də üstünürsük metabolik sindrom olduğu üçün, bunlarda genetik maddəsi zəif olduğuna görə tip 2 diabet olub. O ailə gələcəkdə həyat tərzini dəyişərsə, qida rasionunu dəyişərsə, onun ailədə böyüyən uşaqların diabet olmama ehtimalı var. Yəni, ola bilər, sağlam həyat tərzi keçirərlər, diabet olmazlar. Amma məsələn, deyirsiniz, tip 2 diabet gəlib 35 yaşında bir gənc, kişi cinsinə mənsub bir xəstə gəlib və tip 2 diabeti var. Əslində, yaşına görə tezdir. Əvvəllər biz 40 yaşın üstündə deyirdik. Deyir ki, ailədə heç kəsin diabeti olmayıb. Soruşursan, deyir, atamda infarkt olub, anasında insult olub. Bunların demək ki, metabolik sindromu olub. Sadəcə onlar sağlam həyat tərzi keçiriblər. İndiki qidalarımız qədimə görə daha sağlam deyil, daha az sağlamlıq var o qidalarda. Ona görə də ki, müasir gənclər həm stres fonunda, çünki müasir insanın stresi daha çoxdur keçmişin insanına görə, həm stres fonunda, həm də sağlıqsız qidalanma, həm oturaq həyat tərzinin olması, insan əməyinin yüngülləşməsi gətirir metabolik sindromu qabarıq şəkildə ortaya çıxardır ki, bunun nəticəsi tip 2 diabet. Bəzən xəstələr deyirlər ki, əgər mənim heç bir şikayətim yoxdursa, mən nə üçün həkim müayinəsinə keçməliyəm, nə üçün qanımda şəkəri ölçməliyəm, əgər mənim heç bir şikayətim yoxdursa, yəni heç bir şikayəti olmayan bir şəkər xəstəsi də həkim nəzarətində olmalıdırmı? Mütləq şəkildə. Bir insan şəkər xəstəsidirsə, onun mütləq şikayəti olacaq. Şikayəti oldu ki, həkimə getdi. Tip 2 diabet olsun, istərsə tip 1 diabet olsun. Diabetin ilkin klinik əlamətləri var. Biz ona 3P deyirik. Poliuri, polidipsi, polifaji. Çox idrar ifrazının olması, çox su içmə və tez-tez acma. Bu şikayətlərlə getdi, şəkər aşkarlandı. Təəssüf ki, bugün bizə dediyiniz o insanlar çoxluq təşkil etdiyinə görə ki, yəni mənim heç bir şikayətim yoxdur, mən niyə həkimə müraciət etməliyəm? Bu insanlar çoxluq təşkil etdiyinə görə endokrinoloqa müraciət eləyəndə artıq ağırlaşmış formada müraciət edirlər və biz həmin anda o xəstələrə mütləq dərman terapiyası başlamalıyıq və ya insulin terapiyası başlamalıyıq. Təbii ki, tip 2 diabet ilkin aşkarlananda, söhbət tip 1 diabetdən getmir, tip 2 diabet, yəni insulini çox olan, insulindən asılı olmayan diabet aşkarlananda ilk addım dərman terapiyası deyil. İlk addım pəhrizdir. İlk addım xəstə kilo verməlidir.
həyat fəaliyyətini aktivləşdirməlidir, idmanla məşğul olmalıdır və ya yürüyüşlə məşğul olmalıdır, qidasından karbohidratı çıxartmalıdır, şirniyyatlı, un məmulatlardır, bunları çıxartmalıdır, günün ikinci yarısı daha az qidalanmalıdır, saat 6-dan sonra yemək yeməməlidir, kilo verməlidir. Bunlarla bəzən uzun müddət, hətta xəstələr var, 5 ilə qədər dərmana keçmirik biz. Xəstə çox iradəli xəstədir və dərman terapiyasına keçmir. Amma bir xəstənin şəkəri, qan şəkəri 200-dür. Onun şikayəti olsa nə yazar, olmasa nə yazar. O qan şəkərinin 200 olmasa, 170-in üstündə olması. Onun orqanizmasında elə ağır proseslər yaradır ki, göz dibini zədəliyir, beyin damarlarını zədəliyir, ürək damarlarını, bütün mikrokapilyarların hamısını zədəliyir. Və o xəstə artıq bizə müraciət edəndə 400 şəkərlə, onun %90 böyrəyində də patologiya var, görməsində də problem var, ürəyində də qanda xolesterini də yüksəkdir, trigliserini də yüksəkdir. Ya, ağırlaşmış halda bizə müraciət edir. Yüngül halda daha az enerji sərf edərək xəstəliyini müalicə edəcəyi halda niyə ağırlaşdırıb bizə müraciət etməlidir ki? Yəni, şəkər aşkarlarının mütləq endokrinoloqa müraciət olunmalıdır. Ha, endokrinoloq o dəqiqə dərman terapiyasına keçməlidir mi? Yox. Xəstəyə bir şans verilməlidir. Bəzən uzun müddətli pəhrizlə diabetin də qarşısını almaq olur. Bizim insanlarımızda insulinlə bağlı bir xof var. Və əgər şəkər xəstəsi dilərsə, hər dəfə həkimə xahiş edirlər ki, mümkün qədər mənə insulin yazmayın, mümkün qədər insulinə keçim. İnsulinə keçəndən sonra ömürlük insulinə davam etməli olacağam. Diabet iki qrupa bölünür. Tip 1 diabet, tip 2 diabet. Yəni, bir xəstədə tip 1 diabet varsa və bu çoxunluqla uşaqlardır bu qrup xəstələr, onların başqa variantı yoxdur. Siz indi deyirsiniz insulin qorxusu da. İnsulin qorxusu ən çox o valideyindədir ki, onun 5 yaşında uşağında diabet tapıblar və ona insulin yazır. O qorxu deyil, o vahiməli şəkildə bizə müraciət edir. Amma ona izah edirik ki, bu uşağımın başqa çarəsi yoxdur. Yəni, tip 1 diabeti aşkarlanmış uşaqların başqa çarəsi yoxdur. Amma diaqnozu dəqiq qoyulsun. Mənim xəstələrim olub, diabet diaqnozu qoyulub, İnsulin də təyin olunub, sadəcə bir araşdırmada diabeti yoxdur. Laboratoriyanda səhvi ola bilər, təsadüfi bir glukoza yüksəkliyi də ola bilər. O diaqnoz dəqiq qoyulduqdan sonra insulin terapiyası başlanmalı. Böyüklərə gəlincə, mən ümumiyyətlə, tip 2 diabeti olan bir insan artıq çəkisi varsa, qanda insulinin miqdarı yuxarıdırsa, o insanın şəkərini dərmanlarla idarə edə bilirəmsə, yəni ağızdan alına biləcək, tabletlərlə idarə edə biləcəmsə, mən insulin terapiyasına çox geç keçirəm. Bunun bir çox səbəbləri var. Çünki insulin preparatları çəki aldırır xəstələrə, kilo aldırır. Onlar kökəlirlər. Tip 2 diabeti olan bir xəstə zaten kök bir xəstədir. Yəni, düşünün, 110 kilo çəkidə bir xanım müraciət edib, şəkər aşkarlanıb, mən bir də ona insulin başlasa, 4-5 ayın içində 120-130 kilo olacaq, yəni kilo aldırır. Əgər xəstənin başqa şansı yoxdursa, qaraciyərdə problem var, qaraciyər çaşmamazlığı var, böyrək çaşmamazlığı var və ya tabletlərlə idarə olunmayan bir formadırsa, o zaman insulin terapiyasına keçməyə məsləhət görürəm. Nə qədər, bəzi xəstələr düz deyirlər, qorxurlar, nə qədər geç keçərsə insulin terapiyasına, yəni tabletlərlə idarə olunması asandırsa, mümkündürsə, təbii ki, burada mümkünsüz variantlar da var, asandırsa, o zaman çox rahatlıqla tabletlərlə davam etməsini məsləhət görürəm. Çünki o tabletlərin bir çoxu hətta xəstələrin arıqlamasına səbəb olur. Bu çox əslində, belə deyək də, bizim üçün əlverişli bir situasiyadır. Niyə? Çünki istənilən dərman preparatını xəstəyə təyin edəndə o xəstənin kilosu nəzərə alınır. Yəni, 60 kilogramlıq bir çəkidə olan xəstəyə yazılan dərman preparatının dozası ilə 120 kilogramlıq çəkidə olan bir xəstəyə yazılan dərmanın dozası eyni deyil. Bu istər antibiotik olsun, istər təzyiq üçün dərman olsun, istər şəkər üçün dərman, istər-istəməz kilo dərmanın dozasını artırır. Və tip 2 diabeti olan xəstələr 70% hallarda tiroid patologiyasına müraciət edir. Onların tənbəl zob deyə el arasında talınan, bir də o xəstəlik olur onun yanında. Kilo artdıqca məcbursan tiroid üçün verdiyin hormonun da dozasını artırasan. Yəni, bir diabet xəstəsi, tip 2 diabet olubsa, onun çəkisi nə qədər çox aşağı olarsa, bu həm həkim üçün, həm də xəstə üçün ən ideal bir variantdır ki, xəstə kilo versin. Özü istəyərək, bilərək arıqlasın. Bəs maraqlıdır, doktor. Kimsə əgər insulin müalicəsinə başlayıbsa, bir müddət sonra insulini dayandıra bilərmi? Həkim nəzarətində. Dayandıra bilərsə, hansı hallarda dayandıra bilər? Bəli, bizim belə xəstələrimiz var. Məsələn, tip
tip 2 diabeti var xəstənin, hər hansı bir səbəbdən, məsələn, mənim çalışdığım xəstəxana daha çox ortopedik əməliyyatlarla məşğul olan bir xəstəxana olduğunu üçün çox vaxt bizə müraciət edən xəstələr tip 2 diabeti var, osteoporozu var, sümük patologiyası var, məsələn, diz oynağının protezləşməsi bir əməliyyat olunacaq, xəstənin şəkəri var. Xəstə əməliyyat öncəsi həkimin nəzarətində insulin terapiyasına başlayır. Bu demək deyil ki, o xəstə ömrünün sonuna qədər insulin istifadə edəcək. Yox, ondan sonra çıxardırıq xəstəni. Yəni, insulin terapiyasından da xəstəni çıxartmaq mümkündür. İnsulinə başladım deyə ömürlük onu istifadə edəcəm bir anlayışı yoxdur. Bəs bir şəkər xəstəsi nə üçün müntəzəm olaraq qanında şəkəri ölçməlidir? Müntəzəm olaraq ölçməsi təbii ki, tip 1 diabetlər üçün uyğundur. Tip 2 diabetlərdə müntəzəm ölçməsə də olar. Çünki tip 1 diabetlər insulin istifadə etdiklərinə görə və çox vaxt uşaq olduğuna görə, yəni düşünün bir uşaq diabet xəstəsi, bir uşaq məktəbə gedir, onun sinif yoldaşları nəsə bir şirniyyat məhsulu istifadə edirsə, onun da canı çəkir, o da onu istəyir. Və o valideynlərə də, o uşaqlara da qlikemik indeks, hər bir qidanın qlikemik indeksi anlayışı izah olunduğuna görə, o yediyi qidaya görə ona insulin vururlar. Və günlük olmasa bəzən həftədə 2 dəfə onun şəkəri ölçülməlidir ki, çünki o uşaq böyüyür, o çəki alır, çəki artdıqca insulinin dozası artmalıdır, istər-istəməz orqanizmdə böyüyür. Tip 2 diabeti olanlarda isə hər gün şəkəri ölçməyə gərək yoxdur. Xəstə pəhrizini gözləyirsə, axşam yürüyüşlərini edirsə, karbohidratı qidasından tamamilə çıxardıbsa, dərmanlarını vaxtı-vaxtında istifadə edirsə, hər gün şəkəri ölçməyə gərək yoxdur. O bir psixoloji travmadır əslində. Hər dəfə barmağı dəlmək, hər dəfə şəkəri ölçmək mənasız bir şeydir və gərəksiz bir şeydir. Ehtiyac yoxdur ona. Onu etməkdənsə, tam tərsi, 3 ayda bir endokrinoloqlarına mütləq şəkildə müraciət etsinlər. Bütün protokollar deyil, 3 ayda bir, 12 həftədə bir, hər bir, ən gecə 6 ayda bir, hər bir diabet xəstəsi endokrinoloqla müraciət etməlidir. Niyə? Diabet insanı, yəni qanda şəkərin yüksək olması insanı öldürmür ki, insanı diabetin niyə məhv eləyir? Qanda şəkərin yüksəlib, bütün orqan, bəli, bütün orqan və toxumaların kapilyarlarını məhv eləyir. Düşünün, bir orqana, qan alınan bir orqan, məsələn, böyrəyi düşünün, qanla, mütləq şəkildə qan gəlməlidir ki, orqan işləsin. Qan gəlmir, gələn qan damarları zədələnib, kapilyarlar, bütün o işi görən damarlar zədələnib. Diabet xəstələri ona görə böyrə çatışmazlığına girirlər. Orada kapilyar yumaqda patologiyalar yaranır, tubulyar skleroz dediyimdə, nefroskleroz dediyimiz bir durum yaranır və böyrə çatışmazlığına girirlər o xəstələr. Ona görə də, baxın, bütün dünyada da bu var, Azərbaycanda da bu var, hara gedirlərsə gesinə və hansı ədəbiyyata başvururlarsa vursunlar, bir diabet xəstəsinin oftalmoloq olmalıdır, çünki diabet göz dibini zədəliyir, nefroloq olmalıdır, kardioloq, nevropatoloq və endokrinoloq mütləq şəkildə olmalıdır. Ən bəsit xəstəlik belə, sadə bir insanda, diabeti olmayan bir insanda fərqli klinika verir. Diabeti olan bir insana fərqli klinika verir. Yəni, bir düşünün, bəsit demək, ağır bir xəstəlik, miyokard infarktı, ürək infarktı dediyimiz xəstəlik düşünün. Sağlam bir insan, diabeti olmayan bir insan o xəstəliyi tamam fərqli cür keçirdir. Diabeti olan bir insan tamam fərqli keçirdir. Klinikası ayrı-ayrıdır. Ona görə mütləq şəkildə öz endokrinoloquna başvurmalıdır ki, bilinsin, diabet nə kimi ağırlaşmalar verib, nəyinin qarşısını almaq olar və ya bundan sonra nəyi gözləmək olar. Hansı risklər bilmək lazımdır? Bəli, dünya üzrə də edilən açıq ürək əməliyyatlarının ən çoxu məhz şəkər xəstələrində edilir. Hətta yenə başqa bir statistikaya görə bütün dünya üzrə ayaq amputasiyaların içərisində 80% şəkər xəstələridir. Diabetik pərdəfonunda. Hətta göz həkimləri də bunu dəfələrlə qeyd edirlər ki, bəzən yanımıza bir şəkər xəstəsi gəlir, deyək ki, 10 ilin, 15 ilin şəkər xəstəsidir, göz dibini müayinə edirik, heç bir problem yoxdur. Amma şəkər xəstəsi var ki, bir neçə ildir şəkər xəstəsidir, artıq diabetik retinopatiya var və biz bunu əməliyyat etməli oluruq. Yəni, bir şəkər xəstəsi heç bir ağırlaşma olmadan həyatına davam edə bilərmi? Əlbəttə ki, əgər, baxın, insan orqanizmasındakı yaranmış hər bir xəstəlik, o xəstəliyə uyğun həyat tərzi seçilərsə, o xəstəliyə ona bir ziyan vermir. İki uşaq düşünün, ikisinə də çanta alınıb, məktəb çantası, misal, ən bəsit misal üzərindən getmək istəyirəm. Biri o çantasını çox səliqəli istifadə etdiyinə görə 2 il, 3 il onu istifadə edəcək, biri də 15 günün içində onu yırtacaq. O dediyiniz xəstə ki, var 2 ilin içində göz dibində zədələnmə olub, o öz orqanizmasını o cür istifadə edib.
Yəni diabetə aşkarlandığı gündən ya dediyiniz kimi deyib heç bir şikayətim yoxdur, həkimə getməyib. Ya da yani var məsuliyyətsiz xəstələrimiz var. Yəni xəstələr də iki qrupa bölünür. Məsuliyyətli və məsuliyyətsiz olmaq üzrə iki qrupa bölünür. Bizim Azərbaycanda diabetdə ən məsuliyyətsiz xəstələrimiz qadınlardır. Kişilər qadınlara görə çox məsuliyyətlidir diabetdə. Qadına çox məsuliyyətsiz yanaşır. Bilmirəm, mətbəxtdə o qazanın başında onlar yemək bişirdiklərinə görəmi? Ya, sırf yeməkdir burada. Diabetdə ən böyük problemimiz bizim yeməkdir. Yəni xəstəyə ömrünü sonuna qədər pəhriz saxlamalısan demək, sanki onu ölümə məhkum etmək kimi bir şeydir. Çünki onun zərərli vərdişi var idi. Zərərli vərdişi fonunda tip 2 diabeti yarandı. İndi siz həm xəstəliyindən onun canını qurtarmaq istəyirsiniz, ona sağlam bir həyat tərzi təqdim etmək istəyirsiniz, həm də köhnə vərdişlərindən əl çək deyirsiniz, onu bacarmır, çox vaxt bacarmırlar. Və ağırlaşmalarla üzləşirlər. Bir də Lalə xanım deyir ki, birinin gözündə artıq bir problem varsa, onu da qeyd edək ki, bəzən şəkər xəstələri o qədər ağır mərhələdə həkimə müraciət edirlər ki, hətta müasir tiblə belə görməni yenidən bərpa etmək mümkün olmur. Deyək ki, bir şəkər xəstəsində göz dibi ilə bağlı bir əməliyyat olundu, bir gözündə olundu. Yaxud misal üçün ürəklə bağlı bir problemi var, açıq ürək əməliyyatı oldu. Ayağında bir damar tutulmaları var, bir invaziv radioloqa müraciət etdi. Damarı açıldı. Amma bu məsələnin həlli deyil, deyilmi? Yenə də əgər qanda şəkəri yüksək olarsa, yenə bir endokrinoloq nəzarətindən uzaq olarsa, digər gözündə də problem yaranacaqdır, ürəyində təkrar problem yaranacaqdır, ayağında bir damar açılmışsa, digər damar tutulacaqdır. Bunu deyə bilərikmi ki, əgər bir şəkər xəstəsi varsa, ömrünün sonuna qədər mütləq bir endokrinoloq müayinəsində olmalıdır. Mütləq. Yəni, digər paralel həkimlərlə birgə, bəlkə də elə əsas həkimi endokrinoloqdur. Baxın, diabet xəstələri ən çox həkim dəyişdirən xəstələrdir. Yəni, kardioloqun xəstələri o qədər həkim dəyişdirmir. Bir cərrahın yanına gedən xəstə başqa qohum əqrabasında o cərrahın yanına gedir. Endokrinologiyada o cür deyil. Səbəb nədir? Bir endokrinologa müraciət edirsə diabet xəstəsi, günümüzdə başqa bir çarəmiz yoxdur. O xəstəyə ya tablet formasında antidiabetik dərmanlar təyin edirik və mütləq şəkildə həyat tərzi, aktiv həyat tərzi, bir də qida rejimi. Karbohidratı çıxardırsan qidandan, şirniyyat yemirsən, ax çörək istifadə etmirsən, əsasən qidanda çiğ tərəvəz və proteindən istifadə edirsən, bunu deyil. Xəstənin əlindən zövq aldığı qidaları alırıq. Çünki o insanlar, məsələn, şirniyyat yiyərək xoşbəxt olan insanlar var. Serotonin xoşbəxtlik hormonu ifraz olunur. O, bağımlılıq yaradır, bir öyrəşmə yaradır ona. Onu onun əlindən alırsın. O, niyə təkrar-təkrar həkim dəyişdirir? Bir ümid bəlkə bir həkimin, elə bir həkim ola bilər ki, ona deyər ki, ye. Yəni, yoxdur bugün dünyada o həkim. Olsa Nobel mükafatı alacaq, yoxdur. Gəldik, açıq ürək əməliyyatı keçirmiş və ya ayağı amputasiya olmuş bir ayağı və ya gözündə bir problem olmuş insan, bir gözündə var, o birisi. O, digər gözündə itirəcək, açıq ürək əməliyyatı olmuş, bəzən açıq ürək əməliyyatı olmuş o qorxu ki var, ürək əməliyyatı qorxusu, bəzən xəstələrin həyatını tamamilə dəyişdirir. Mən o cür xəstələr görmüşəm. Açıq ürək əməliyyatına qədər daha fərqli düşünürlər. Amma nə olar falan filan bu cür danışırlar. Açıq ürək əməliyyat bir ölüm xofu ki gəldi bunların üzərinə. Ondan sonra daha disiplinli yanaşırlar həyat tərzinə. Dərmanlarını vaxtı-vaxtında içirlər. Daha sağlam bir həyat tərzi. Bu cür insanlarımız var. Sadəcə mən xəstələrə, diabeti olan xəstələrə onu demək istəyirəm ki, hər bir diabeti olan xəstə potensial ürək xəstəsidir. Baxın, potensial ürək xəstəsidir. Diabeti olan bir insanla, diabeti olmayan bir insan arasında qandakı xolesterinin miqdarı belə fərqlidir. Məsələn, pis xolesterin dediyimiz LDL deyə xolesterin var, kardioloqlar daha çox danışırlar o barədə. Diabeti olmayan bir insanda onun normativi 0-dan 100-ə qədərdirsə, diabetli bir insanda onun normativi 0-dan 75-ə qədərdir, 70-75-ə qədər. Çünki o insanlar risk qrupasındadır. Və düşünün, bir diabeti olan xəstənin diabet dərmanları var. Diabeti varsa, bir yanında təzyiq dərmanı da var. İndi düşünün, açıq ürək əməliyyatı olunmuş bir insanın 2 təzyiq dərmanı olacaq minimum, bir xolesterin dərmanı əlavə olunacaq, bir qan sulandırıcı əlavə olunacaq, 2 dənə də diabet ilacı minimum bu xəstə hər gün 6 dərman qəbul edəcək, hələ 6 adda dərman qəbul edəcək, onun dəfəsini demirəm. Yəni, lazımdır mı buna getmək? Bugün 2 dərman yazmışıq, onu içməyə tənbəllik eləyib, 1-2 ildən sonra 8-9 dərmana keçəcək o insan.
Yəni onu izah edə bilmirik biz insanlar. Bəs insanları. Bu proses niyə sürətlə baş verir, Lalə xanım? Deyək ki, bir şəkər xəstəsinin əgər bir ayağı amputasiya olunubsa, çox uzaq vaxt keçmir. Cəmi 1-2-3 il sonra digər ayağı da amputasiya olunur. Çünki bu prosesin sürətlə getməyinə səbəb nədir? Baxın, diabet şəkər seçici olaraq da damarı zədələmir ki, yəni bütün orqanizmin damarını zədələyir, hansısa bir damar daha tez prosesə başlayır. Yəni o biri damar da onun dalıyca gələcək. Baxın, iki tip xəstələr var, dediyim kimi. Bir ayağı amputasiya olunub və o xof ki onda var, ondan sonra digər ayağını qoruyur. Bu insanlar məsuliyyətli insanlardır. O sürətli gedən proses məsuliyyətsiz xəstənin başına gələn proses. Bəzi şəkər xəstələri yazırlar ki, biz qidalanmağımıza diqqət edirik. Misal üçün, turş konfetlərdən istifadə edirik, turş meyvələrdən istifadə edirik. Yəni, turş olan, belə deyək də, hətta şirniyyatı belə qəbul edirlər. Deyək ki, hansısa piroqun tərkibində limon çoxdursa, turş dadı verirsə, hesab edirlər ki, bizə şirin olmaz, amma turşu da yiyə bilərik. Yiyə bilərlərmi? Xeyr. Limonun özündə belə dadı turş olsa nə yazar? O şirindir, o glukozadır. Çörəkdə şirin dad varmı? Yoxdur. Çörəyin dadı şirin deyil ki, amma o karbohidratdır. O bəzən olur, bəli, turş şüşə şəkərlər var, deyir ondan istifadə. Deyirəm, yaxşı o şüşə şəkəri nədən yaradıblar? Nə olsun ki, dadı turşdur? Nəticə etibarilə o da pesoqdan yaradılıb. Dadının turş olmağı onun tərkibindəki glukozanı məhv eləmir axı. Siz hələ yaxşı deyirsiniz. Bəzən xəstələr mənə zəng vurur ki, qara undan hazırlanmış xəngəl yeyə bilərəm. Yəni, absurd söhbətlər var. Yəni, yeməsən nə olar? Yəni, yeməsən nə olar? Deyir heç nə. O zaman yemə. Bəs meyvə quruları olur. Bəzən çay içmək üçün istifadə edirlər, qənd əvəzinə, konfet əvəzinə. Hər şeyin çoxu zərərdir. Hər şeyin çoxu zərərdir. Elə məsuliyyətli diabet xəstələri var ki, onlar hətta tort dilimi də yiyə bilirlər. Çünki çox məsuliyyətlidir. İnsan baxır qidasına bir məclisdədir və o məclisdə ən çox çiğ tərəvəzləri istifadə edir, heç qara çörəyi də istifadə edir və kiçik bir dilim tort parçası yiyə bilir. O icazə verir, çünki kompensasiya edir digər qidalarla. Ona iki dilim qara çörəyi yeməyə icazə vermişiksə, bişmiş kartofdan bir dilim yeməyə icazə vermişiksə, pürelər istifadə etməsinə icazə vermişiksə, o onları çıxardır öz qidasından və ayda bir dəfə onun dadına baxa bilir. Amma diabet xəstəsi var ki, yəni kimsə görməyəndə orqanizman görür axı, gizli şəkildə o karbohidratı da, o piroqu da, o tortu da istifadə edir. Və əvvəllər qanda şəkər sadəcə qanda glukoza ölçülməklə baxılırdı. Xəstə də gəlirdi, həkimə getməmişdən öncə, bir iki gün öncə dietini saxlayırdı. Fakt xəstə gəlib, xəstədə ağırlaşmalar var. Bunu daha keçmiş həkimlər bilirlər. Məsələn, bizim dövrümüzdə artıq yaranmışdı o bir analizdə. Amma xəstənin şəkəri normaldır. Çünki o xəstə aldadır həkimi. Nə üçün? O tənqid ki var, biri var özünü tənqid. Bəli, bəli. O tənqiddən uzaq olmaq üçün. Və bir də orqanizmində yaranacaq problemləri bilir. Bilir ki, nəsə problem yaranacaq. Sanki o problemi başqasının məsuliyyətinin üzərinə yıxmaq istəyir ki, sən düzgün müalicə etməmişsən. Baxın, bir də bu problem. Bəli, rahatlatmaq üçün. Bir də bu problemimiz var bizim. Bəli, İndi amma elə analizlər var ki, xəstənin 3 aydan sonra gəlir. 3 ay müddətində pəhri saxlayıb mı, saxlamayıb mı, açıq aydın bilə bilir. Artıq verilişimiz sona çatır. Bir sual da vermək istəyirəm. Satışda mən marka adı çəkmək istəmirəm. Bəzi içkilər var ki, üzərinə yazılır ki, sıfır şəkər. Boş söhbət. Elə şey yox. Götürsünlər, aparsınlar inandıqları, bildikləri laboratoriya. Sıfır şəkər, ona necə bəs şirin dadını nə verir? Sıfır şəkər deyəndə glukoza sıfır ola bilər. Sıfır glukoza ola bilər. Amma şəkər demək təkcə glukoza deyil ki, o saxaroza var, o da şəkər. Yəni, o cür təqdimata aldanıb, şəkər xəstələri bu cür içkiləri də qəbul etməsinlər. Gəldiyinizə görə təşəkkür edirəm, Lalə xanım. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Baku City Hospitalın həkimi, endokrinoloq Lalə Alcan idi. Sağ olun, sağlıqla qalın. Sponsor Baku City Hospital.